2019-cu ili möhtəşəm qarşılamaq istəyən xanımlar və cənablar. Bu yeni ildə Lido Ələvi restoranında inanılmaz gecə yaşanacaq. Gecə tanınmış ulduzların maraqlı şov proqramı ilə daha da əsrarəngiz olacaq. İştirak edirlər Əhməd Mustafayev, Ramil Nabran, Nadir Qafarzadə, Niyam Səlami, Emil Bədəlov, İzzət Bağırov, Rəşad İlyasov, Yaşar Yusuf, Rüfət Axundov, Sevda Sanaliyeva və Aynur Dadaşova. Gecənin aparıcısı Əkbər Əlizadə. 2019 Lido ilə daha uğurlu gələcək.